Selam aleyküm. Eşidirim sizi. Xahiş edirəm kitabı verəsiz. Hansı kitabı? Axı bura kitabxana deyil ki çoxlu kitab ola. Bura ambardır. Burada da bir kitab olmalıdır. O da ambar kitabı. Bağışlayın, siz kimsiniz? Mən vergi müfəttişiyəm. Ambardar Babayev. Çox şadam. Xahiş edirəm kitabı verin. Öz də qorxub eləməyin. Mən çox humanist adamam. Deməli siz 46 min ton metal qırıntısı qəbul eləmisiniz? Bəli, qəbul eləmişəm. Əridilib 39.550 ton. Bəli. Qalıb 6.450 ton. Bəli. Bir də qəbul eləmisiniz 46 min ton. Bəli. Bəlkə çox qəbul eləmisiniz, amma kitaba yazmışsınız 46 min ton. Nə qədər qəbul eləmişəmsə, o qədər də yazmışam. Belə də olur? Olur. Yaxşı. Çay içəcəcə. Çox sağ olun. Mən hələ nə az nə çox 3 ünvana getməliyəm. Kitaba baxın. Buxtinski küçəsi 28, Yeni Era kampaniyası. Timçenko küçəsi 39, Köhnə Həyat kampaniyası. Paralelni 62, şəxsən Hüseyin Hüseynzadə adlı bir şəxs sizə metal qırıntısı təhvil verib. O da bu ünvanda yaşayır, düzdür? Dəqiqdir. Sağ olun. Здравствуйте. Здравствуйте. Извините, здесь проживает Патимат Бабаева. Это я. А что? А где у вас тут контора «Новая эра»? Эра? Да. Эра. Эра умерла в прошлом году. Она жила на соседней улице. Нет, вы меня не поняли. По вашему адресу зарегистрирована заготовительная контора «Новая эра». Извините, вы металлоломно-комбинат продавали... Кого? На вас записано 15 тонн металлолома. 15 килограмм? Чего? Нет, 15 тонн металлолома. Вы это подтверждаете? Я не помню. Память моя плохая стала. Скажите, пожалуйста, а у вас кто-нибудь паспорт брал? А как же, приезжали, записали. А кто записывал? Откуда я знаю? Сказали, надо записаться. К прибавлению пенсии. Вся наша улица записалась. Вот и ждем. Понятно. Извините. Сынок. Да. Как насчет пенсии? Прибавление будет или нет? Будет. Не беспокойтесь. Как верну, налоги в бюджет. Извините, до свидания. До свидания. Дай Бог. Дай Бог.
Salam eleyküm. Ha, eleyküm az. Bağışlayın, Timçenko 39 ardadır. O yanlarda olar yani. Buyurun, eleşin. Sağ ol. Siz de sağ olun. Çok sağ olun. Sağ ol. Buxtinski küçəsi 28. O xalanın nə yeni era kampaniyasından, nə də kampaniyanın təhvil verdiyi metaldan xəbəri var. Heyf. Hüseyin Hüseynzadə, hansı ki güya sizə metal qırıntısı təhvil verirdi, o da bu dünyada artıq yoxdur. Allah rəhmət eləsin. Allah ölənlər və rəhmət eləsin. Timçinka küçəsi 39. 38 var. 39 yoxdur. Ola bilməz. Bu dünyada hər şey ola bilər. Çay içəcəyiz də. Sağ olun. Agresif! Agresif! Dem! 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 Bir yerde! Salam aleyküm. Salam aleyküm. Bu yakınlarda evlenir, toya hazırlaşır. Hoşbaxt olsun. Temp! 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 Bir yerde! Ben evlenirim, sen evlenirsen. Agresif! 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 Bestir! Bir gün seni işten azad edeyim. Ged evde meşk elə. Buyurun keçin yuxarı başa. Yox. Siz buyurun. Onda oturun sobanın üstündə. Sobanın üstündə oturmaq olmaz. Olar. Soba yanmır.
Deyirlər Rusiyada yanan sobanın üstündə yatırlar. Bilmirsiniz niyə? Məni daha çox başqa sual maraqlandırır. Ambarda nə qədər qalıq məhsul var? ...1500 ton. Buna əminsiniz? 100%. Onda xahiş edirəm, izahat yazın. Salam, mələküm. Salam. Nəsə baş verib? Bəli, baş verib. Mən istəyirəm hörmətli direktorumuza toya dəvətnamə verim. Kimin toyuna? Mənim. Təbrik eləyirəm. Çox sağ olun. Keçin, əyləşin. Çox sağ olun. Mən istəyirəm sizə dəvətnamə verim. Cəhd eləyin. Mən istəyirəm. Nə istəyir o? Mən istəyirəm sizə toya dəvətnamə verim. Kim evlənir? Özü evlənir. Çox gözəl. Sənin toyunda bütün kollektiv iştirak edəcək. Sənin toyun kollektivin bayramına çevriləcək. Кальяныз чести. Из-за этого налогового инспектора праздник не праздник. Чтобы у него печень сгорела. Спасибо. Вот скажи, пожалуйста, как появляются на свет такие люди, как налоговый инспектор? Я не акушер, чтобы рассказать, как они появляются. Я могу рассказать тебе, как они умирают. Xahiş edirəm yükləyin. 5 ton. Nə az, nə çox. Abala, yükləyin. 5 ton. Nə az, nə çox.
Saxla! 5 ton oldu. Axı sizdən xahiş eləmişdim ki, yükləyəsiz 5 ton. Bəli. Siz nə qədər yükləmişsiniz? 6 ton. Yenə də mən aldatdınız. Belə olar, belə olmaz axı. Bağışlayın, bərdiş eləmişəm. Çay içədir. Ay cəmal, kömək eləyin. Sən də buradasan? Bəli. Demişdim gəlmə. Demişdiniz. Bəs onda niyə gəldin? Hiss elədim ki, sizə kömək lazımdır. Bu kaskaları qoyun başınıza. Şeyxə kaskasız girmək qadağandır. Nə ola bilər ki? Başınıza dəmir düşə bilər. Bunu qoysam düşməyəcək. Beş ton metal qırıldısını yüklətdirdilər. Onu tökmə şeyxinə gətirdilər. İndi də diyanıb durub ərdilməsini gözləyirlər. Sağda bak. Metalın erdilmesinin vaxtını ölçdüler. Sonra prokat sexine keçdiler. İndi de külçelerin hansı ölçüde kesilmesini güdürler. Salam aleyküm. Aleyküm salam. Şivelleri orada kesildiler. Orada kesildiler. Çok sağ olun. Sağ ol. Şivelleri ne uzunluğunda kesirsin? 3, 6, 9. 3'ün yerine 6, 6'nın yerine 9. 9'un yerine 11. Düzdür. Əhsən. Hal-hazırda şivellər sexindədilər. Şivellərlərin ölçüsünə və necə kəsilməsinə nəzarət eləyirlər. Bir sözlə, burunların hara gəldi soxul. Pozvani naçalniku, pust on yevo bilyot. Şəs. Здравствуйте, господин Самедов. Здравствуйте. Слушаю вас. Я вас прошу заменить вашего инспектора. Почему? Он превышает полномочия инспектора аудиторской проверки. Замените его другим, кем угодно. Другие у нас еще хуже. То есть я хотел сказать еще лучше. Для вас хуже, для нас лучше. Для государства. Так что вам придется принять этого.
До свидания. Говорит, что придется терпеть этого. Только не здесь, не в комбинате. Надо его немного напугать. Наверное. Ahmet! Ahmet! Su! Dözün. Heç vaxt, heç nədən və heç kimdən qorxma. Siz narahat olmayın. Mən sizi yaxşı başa düşürəm. Siz soruşursunuz ki, mən necəyəm? Mən yaxşıyam. O gün belə oldu. Daha olmayacaq. Belə olmayacaq. Siz necəsiz? Bir ton 589 kilo. Nədən başlayaq? Əvvəldən. Bağışlayın, siz nə edirsiniz? Sayıram. Nə qədər oldu? Hər bağlamanın çəkisi 1 ton 589 kiloqramdır. Burada da 230 bağlama var. 230 bağlamanı da vursa 1 ton 589 kiloqrama eləyir 365 ton 470 kilo. Düzdür. 402 403 404 405 406 407 408 409 410 411 412 413
414 415 416 417 418 419 420 421 Ambarda 421 şveller bağlaması var. Her bağlamanın çeksi 4 tondur. 4 tonu vursa 421 bağlama eləyir 1684 ton. Katinka bağlamalarının çeksini de yani 365 ton 470 kilogramın üstünde 1684 tonu gelsek ne kadar eləyir? 1500 ton. Yox. Eləyir 2049 ton 470 kilogram. Sen de beni aldattın kardeşim. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Salam. Salam aleyküm. Aleyküm selam. Bağışlayın. Şivelerlere niye nişan koyursunuz? Bu mal İran'a gelecek. Ona göre. Sağ olun. Sağ olun. Salam aleyküm. Bir dakika. Üzür istəyirəm. Mənim sizdən bir xahişim var. Malın İrana göndərilməsi prosesində mənim iştirakıma icazə verəsiz. Mənim sizdən bir xahişim var. Malın İrana göndərilməsi prosesində iştirak edəsiz. Elə bugün. Axşam. Böyük insanı təşəkkürlər. Təhcizat şöbəsinin müdürünü çağırın. Təcili. Elə bilin ki, artıq yanınızdadır. Siz məni təcili çağırdınız, mən də qısa yolla gəldim. Malların güya İrana göndərilməsini təşkil edin. Elə bilin ki, hər şey inandırıcı olsun. Xoş gəldin. Tullantılardan məhsul istehsal eləyib onu xaricə ixrac edirik. Ölkəmizə valyuta gətiririk. Bizim ixrac əməliyyatımız tam qanun çərçivəsindədir. Narazılığa səbəb yoxdur. Siz özünüz də onun şahidisiniz. Thank you.
Geriye döndür.
Bəli. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kimdir? Biz qayıtdıq, gəldik. Kim? Mən və Şvillerlər. Birlikdə qayıtdıq, öz də doğma ambara. Halbuki İrana getməli idik. Mən başa düşmədim deyəsən. Onda gəlin ambara, mən sizi başa salaram. Gözdə. Алло. Хорошо, я еду. Сделайте так, чтобы он сам оттуда вышел. Эй, выходи! Для того, чтобы он сам оттуда вышел, я знаю еще два способа. Первый – залить склад водой. Второй – бросить туда пару дымовых шашек. Чем тратить на него тонны воды, лучше бросить туда пару дымовых шашек. Это намного экономичнее. Молодец! Я по профессии экономист. Ты по профессии бандит. Зажигай! Наверное, ему очень плохо. Надо вывести его на свежий воздух. Что ты делаешь? Мышь пробежала. Эй! Алло! Эй!
Алло! Hey! Hey! Алло! Все-таки он очень смешной. Если он живой. А если не живой? Тогда он очень смешной. Был. Молодец.